Hər vaxtınız xeyir olsun. Gündəm xəbərin filmdə də nəvə olaraq günün hava haqqında məlumatını diqqətinizə çatdıracağıq. Bugün dekabrın 23-ü və dekabrın 24-ünə olan hava haqqında məlumatı Milli Hidrometeorologiya Xidməti açıqlayıb. Belə ki, məlumata əsasən sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Arabir tutulacaq. Əsasən isə gün yağmursuz keçəcək. Lakin gündüz bəzi yerlərdə çiskinli və yağış yağacağı ehtimalı var. Gecə və səhər duman olacaq. Cənub-şərq küləyi gündüz şimal-qərb küləyi ilə əvəz olunacağı gözlənilir. Havanın temperaturu gecə 3-6 dərəcə isti, gündüz isə 8-12 dərəcə isti olacağı proqnozlaşdırılır. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gecə və səhər bəzi şərq rayonlarında yağış yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq və qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2 dərəcə şaxtadan 3 dərəcəyədək isti, gündüz isə 7-12 dərəcə isti olacaq. Dağlarda isə gecə 3-8 dərəcə şaxta, gündüz isə 3-8 dərəcə isti olacağı gözlənilir.